Salam dostlar, bugün sizlərlə yenə Facebookda şifrə qırmaq haqqında danışacağıq. Bu arada bu mənim ilk səsli videomdur. Mikrofon biraz yaxşı işləmir, səsdə olan problemləri görə öncədən üzr istəyirəm. Keçək mövzuya, Facebookda şifrə qırmaq. Bu haqda blogumuzda bundan öncə bir mövzu yazmışdıq, amma indi demək olar ki, həmin yöntəm daha işləmir. Bu görə sizə yeni bir yöntəm haqqında danışacaq. Oxşardır ki, nə yöntəm, amma fərqləndirlər. Keçək. Məsələn, tutaq ki, biz bunu profilini qırmaq istəyirik. LinkedIn kapıda dinleyik. Profilimizden çıkart. Şifrəni, bu da şifrəni unutdum bölməsinə daxil olub, bura profilin linkini yazıb, bax tanışı edirik. Burada davam verirsiniz ki, əgər şifrə meyli göndərəcəz ki, bu bizə lazım deyil, bunlara artıq erişim yoxmu, bu bölümə tıklayırıq. Bu arada məndə Facebook Türkçə olduğuna görə sözləri Türkçə deyəcəm. Burada bizə yeni mail lazımdır, mən videonu vaxtı az olsun deyə hazır mail açmışam. Bu maili kafa bakıb, bura yazırıq. Və davam deyirik. Yenə kampanya. Gəldik əsas bölümü. Burada gördüyünüz kimi müəyyən sayıdan dostlarımızın siyahısı gəlir. Bu tam olaraq dostlarımızın siyahısı deyil, müəyyən sayıdan dostlarımızın siyahısıdır və bu siyahını Facebook özü bizə təqdim edir. Buradan 3 dost seçməliyik ki, əlbəttə. Afiq olaraq Orxan Kezayev. İkinci. Şimdi buradan da Mahmutov və Dolan. Bu üç dost seçildi və kodları bu dostlara göndərdik. İndi sizin tutaq ki qırmaq istədiyiniz şəxsin profilində sizin ən azı 3 profiliniz olmalıdır. 3 və daha artıq. Çünki yenə deyiləm, burada seçilənlər bir şans işidir. Yəni, bax ki, onun profilində. Yəni, Facebook özü təqdim etdiyinə görə bu 3 profil çıxmalıdır. Sizin profiliniz hər 3 bölmədə çıxmalıdır. Qarşıda, əgər çıxmasa, siz həmin profili təəssüf ki, qıra bilməyəcəksiniz. Təəssüf ki, qıra bilməyəcəksiniz. Tutaq ki, deyək. Sizin profilləriniz kimə səhətdirməsiniz və həmin profilə öncədən 1 nəfər dostlar atmışsınız və 3 şəxsi sinəs profilləriniz. Bu da həmin profillərə daxil olmuşsunuz və onları artıq bildiriş şəklində edəcək. Həmin kodları bura yazırsınız və kodları göndərirsiniz. Bundan sonra sizin mailə bildiriş gələcək. Öncə yazdığımız, məsələn, bu mail adresimizi biz yazmışdıq, onun mail gələcək. Həmin maildə link olacaq və həmin linkə vurduqdan sonra 24 saatdan sonra profil bizim olacaq. Amma burada bir nüans var ki, həmin kəs 24 saat ərzində Facebook profilinə daxil olmamalıdır. Əgər daxil olsa və öz məlumatlarını yeniləsə, siz həmin profil hələ keçirə bilməyəcəksiniz. Bəs bunun qarşısını necə almaq olar? Onu növbəti mövzuda sizə izah edəcəm. Hələlik bu qədər izlədiyiniz üçün təşəkkür.